Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov milli mətbuatımızın yaranmasının 146 illiyi münasibəti ilə Aran qəzetinin kollektivini qəbul edib. Rayon rəhbəri çıxış edərək Əkinçi qəzetinin fəaliyyətə başlaması ilə milli mətbuatımızın təməlinin qoyulduğunu və bu ənənənin bu gün də uğurla davam etdirildiyini vurğulayıb. Mətbuatın inkişafından, Azərbaycan mətbuatına göstərilən dövlət qayğısından söz açan icra başçısı bölgə mətbuatının əhəmiyyətini xüsusi qeyd edib, son vaxtlar Aran qəzetinin fəaliyyətində yaranan ciddi dönüşdən, görülən işlərdən danışıb və qəzetin kollektivinə yeni-yeni uğurlar arzulayıb. Sonra Aran qəzetinin redaktor müavini Adil Əhmədov və fotomüxbir Mais İbrahimov Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov tərəfindən fəxri fərmanla təltif olunublar.